Sumqayıtda 7 yaşlı uşağa xəsarətlər yetirərək ölümünə səbəb olmaqda ittiham olunan idman müəllimi Mehman Xəlilovun ilkin ifadəsi məlum olub. Mətbuat Azapaya istinadən xəbər verir ki, Sumqayıt şəhər məhkəməsində həbsqət imkan tədbirinin seçilməsi ilə bağlı təqdimata baxılarkən Mehman Xəlilov özünü təqsirli bilmədiyini deyib. Məhmanxəllov uşağın ölümündə günahkar olmadığını bildirib, Məhmanxəllov barəsindəki 4 aylıq həbsqət imkan tədbiri seçilməsi barədə qərardan apellyasiyaya şikayət verilməyib qeyd edək ki, aprelin 29, 2016-cı il təvəllüdlü Fərid Bakarovun Sumqayıt şəhəri uşaq xəstəxanasında ölməsi barədə şəhər prokurorluğuna məlumat daxil olub. İlkin araşdırma zamanı 1994-cü il təvəllüdlü Meymancxəlilovun Sumqayıt şəhəri ərazisində yerləşən məktəblərdən birində sambo idman növü üzrə keçirilən məşq zamanı Fərid Bakarova xəsarətlər yetirməsi nəticəsində sanancının həmin xəsarətlərdən ölməsinə Əsaslı şübhələr müəyyən edilib. Faqla bağlı Sumqayıt şəhər prokurorluğunda cinayət mənzəlləsinin 126.3-cü maddəsi ilə cinayət işi başlanılıb. Mehmanxəilov iş üzrə şübhəli şəxs qismində tutulub. İbtidai istintaq davam edir.